70 milyondan çox albomun satılan İspaniyanın dünyaca məşhur müğənnisi Camilo Sesto 72 yaşında dünyasını dəyişib. Bu barədə sənətçinin sosial media hesabında açıqlama verilib. Yerli TV televiziyasının məlumatına görə, sənətçi Madrid-dəki xəstəxanada ürək tutmasından vəfat edib. Baş nazir Pedro Sanchez başsağlığı Mesajında Sesto'nun İspanx halkı üçün böyük itki olduğunu bildirib. Qeyd edək ki, 1960-cı ildən tanınmağa başlayan Camilo Sesto 1971-ci ildə şıq üzü görən ilk albomu ilə məşhurlaşıb. Algodemi albomu yüzmünlərlə alıcı tapıb. Sənətçinin Il Amore Demi, Vida, Perdanome Guerres, Sermi, Amante ve diğer onlarla mahnısı hit olup Sesto, İngiliz, Alman, Japon, Katalan ve diğer dillerde de mahnı ifa edip.